cansız cəhətdə gözüm belə olmasın istəyirəm. Əllərimdə bu belə-belə. Biz Qafqaz irgiyik. Biz Asiya irqi deyilik. Bir azdan o hala gələcək ki, qaşla saç arasında bir məsafə qalmayacaq. Allahın yaratdığı bir bədəndə hansısa bir müdaxilələr etmək dini cəhətdən günah deyil. 14 saat əməliyyatdan çıxmasan, doktor biz öldüyəcəksiz, sağdasınız. Atçaykof keçirdim, nə də oyun. Nə yesə? Müasir dövrdə qadınların plastik əməliyyatlara tələbatının artması, yəni meylliyinin artması ilə nə əlaqəlidirsiz? Gənc qız gəlir 20 yaşında üz gerdirmə əməliyyatı üçün. 20 yaşına. Baş əməliyyat etmək asıllıq yaradırmır. Dəsən güvənəcəyin qurum sənə deyir ki, biz bunlarla mübarizə apara bilmirik. Özünüz birisiniz, hər an arxasında bir adam var. Digər bir kişidən xoşuna gəlmirsə, bu çox aşırı dərəcədirsə Qadın bunu kim üçün eləyir? Nə üçün eləyir? Bir dənə bir şey deyirlər, təbii gəl, özü də təbii gəl deyəndə baxıramsın arxıza. Gelin təbisi yoxdur. Təbii gəl deyəndə bir məfhum yoxdur. Ən təhlükəli plastik əməliyyat hansıdır? E, heç birə kim ona zəmanət verə bilməz. Heç bir kimsə zəmanət verə bilməz, kimsə. Ən təcrübəli cərrahların əlində belə ölüm halları olur. Salam, mən ssenari təqdimatında üzləşməyə baxışdır. Bugünkü qonağımız plastik cərrah. Salam, xoş gəlmisiniz. Salam, xoş gəlmisiniz. Özünüzü qısaca təqdim edin. Məni Mahir Əli, 30 yaşım var. Klassik rekonstruktiv və estetik cərraham. 2001-ci ildən bu sahədəyəm. Universitetdə 96-cı ildə bitirmişəm, doğrudur. Tibb universitetini Bakıda bitirdikdən sonra 2001-ci ildə Gülhanə Hərbi Tibb Akademiyasına dövlət tərəfindən göndərilmişəm. Hərbi xidmətçiyam, məhzım, daha doğrusu ehtiyatlı olan hərbi qulluqçuyam. 2001-ci ildən Türkiyədə Gülhanədə plastik cərrahiyyə ixtisasına başlayıb 2006-da bitirdikdən sonra da 2006-dan Azərbaycanda plastik cərhər olaraq fəaliyyət göstərirəm. Niyə tibbin bu sahəsi və Niyə qərarlaşdırdınız ki, siz tibbin bu sahəsində çalışacaqsınız? Yəni gəlin yaxşı olması, yoxsa şəxsi bir marağınız var idi? Mən biraz buna təsadüf kimi yox, bir yazı kimi baxıram. Nəyə görə deyəcəksiniz? Mən 96-cı ildə tibb universitetini bitirmişəm ümumi cərrah olaraq və 96-cı ildən 2001-ə ildə qədər universiteti bitirdiyimizi zaten hərbi xidmətə başlamışam könüllü olaraq. Ərizə ilə gəlmişəm orduya. 2000 1-ci ilə qədər övümü cərrəh olar, çalışmışam və o kitab bu gün də evdə durur. 2001-ci ilin mart ayında qısa bir tarixçə danışacağam. Bu yəni sizə verməyə söz. Bizim ailə ümumiyyətlə həkim ailəsi olub. Atam alan böyük qardaşım, mən, bacım düzdür, valideynlərim rəhmətə gedib. Allah rəhmət eləsin. Atam özü infeksionist idi. Universitetə bitirdikdə 69-cu ildə travmatoloq bitirib, amma qısa bir müddətdən sonra ixtisas dəyişəlib, infeksionist ixtisasına gələnib və 69-cu ildə o vaxt aldığı bir kitab. Mənim uşaq baxtdımdan hər zaman o evdə atamın kitabxanası vardı. Yətəri qədər bir sayı olan bir kitabxanası idi. Təppə kitabxanası. 100-dən çox, bəlkə də 200-300 təb ədəbiyyat vardı. Aralarında 3 tomlu 67-ci ilin səfərləməsi buraxılışıdır. Çexiyalı bir autor František Buryanın Plastik Rekonstruktiv Estetik Cerrahiyyat haqqında bir kitabı 3 tomlu. Bütün kitabların arasında ən çox marağımı çəkən o olubdur. Hətta orta məktəb dövründə oxudum, müddətdə belə arada açmışam, bərəkləmişəm düzdür, bəlkə də 69-cu ildə rəfə nətar qoyulmuşda hələ də qalmışdı. Ki atam dediyim kimi ixtisas dəyişikliyi olub və 2001-ci ilin mart ayında Şəmkirdə xidmət edirdim. Evə gəldim bir 3-5 günlük arada izasa verilirdi gəlirdik. Novruz bayramında atam bu kitabları mənə hədiyyə elədi. Yəni mənə nadirətmeyen Ümmü Cərrahan və plastik cərrahiyyə bir kitabı hədiyyə olundu atam tərəfindən bayram münasibəti ilə bəxdiyə. Bir xəsb ümüddə sonra mart ayında olan hədiyyə iyul ayında mənim artıq Gülhaniya getməyim məsələsi ortaya çıxdı. Bəlkə də eləyədim ki, dövlət tərəfindən göndərilmişəm. Və bununla da artıq bir plastik cərrahiyyə yolumuz başladı. Bu şəxsi maraq və yaxud da ki istək, təbii ki, birinci növbədə başda istək gəlir. Maliyyət həmişə hər zaman məncə məsləhimdə ikinci planda durulub-durulubdur. Yəni gözlərla insan var ki, yüzlərlə də, hətta minlərlə insan var ki, təmamansız əməliyyat elədiyimiz insanlar olub. İstər rekonstruktiv sahə üzrə olsun, istərsə də anadan gəlmə inkişaf qüsurları olsun, ki, işimin böyük bir hissəsini təşkil edir dodaq yarıqları, damaq yarıqları və s. Sözü yo, patient körpəyəmizə gətirildiyində bir 3 saat, 4 saatlıq bir çəkən əməliyyat olacaq. Bunun bir maliyyə bir qarşılıqlığı olur, amma ailədən əgər hesablasam ki, dəki bir maddi bir imkansızlıq var. Yəni maliyyə söhbəti artıq dəftər bağlanır. Tam şəkildə hətta patientlərim olub ki, rayondan gəlmək pullunu, Bakıda ev qalmaq pullarını belə daxil və xəstəxana məsrafları daxil belə özüm qarşılamışam. Sonuçda pul qazanmaq yaxşı şeydir, amma mənim fəlsəfəm xərcləyəcəyin qədər qazanıb belə bir o qədər də bir qıraqda bir-birikim edə bilsən, bu sənə yetərlidir. Bu mənim Həm. fəlsəfəmdir. Başa <laughs> düşdünüz. <laughs> ilk girdiniz əməliyyat yadınızdadır və necə hiss edirdiniz ilk ə, ilk işinizdən özünüz və müştəriniz razı qalmışdı ilk elədim əməliyyat açıqcası bir ümumi cərrah olaraq hə ilk elədim əməliyyat o da 3-cü kursda olub da apendektomiya əməliyyatı olub Yenəsəm qat hazırlıq tibbi yardım xəstəxanasında ki, 3-cü kursdan mən aktiv şəkildə həftədə 3 dəfə, 4 dəfə təzili tibbi yardım xəstəxanasına könüllü olaraq növbələrə qalırdım. Həm böyük bir praktikaydı məncün, digər bir tərəfdən də bir motivasiyaydı biraz da daha çox cərrahi kitabları oxumağa. Allah rəhmət eləsin Əbrülfə həkim Zahid doktor, həmçinin rəhmətə gedibdir Latif doktor, Səhəbət doktor. 92-93-cü ilin 94 94-cü ilin tarixini danışıram. Əməliyyatlara girdik Artıq 1 ay, 3 ay Əlbəfəz doktor və digər sadaladığım doktorlara səninlik elədikdən sonra ilk dəfə skalpelə vəəlmə verən Əlbəfəz doktor oldu. Apendektomiya əməliyyatı idi. Başdan sona qədər müdaxilə demək olar şey eləmədi və özü də çox, belə deyək, indi ruhu şad olsun, o vaxt da şad oldu tamam. ki, Ofendləyən bir üçüncü kurs tələbəsi üçün hə onu tut belə tut, eləkəs. Ümumiyyətlə heç nə demədi. Sadəcə öz asistent deyə elədi. Və daha sonra bir maraqlı bir hadisə. 5-ci kursda oxuyurdum o vaxtda. Qardaşım artıq internaturada idi. Səhər səhər evdən çıxanda anam dedi, bir qardaşın gəzən səhərə kimlərlə otobüs bir qardaşıma bax. Baxdım. O vaxtda da ozi yox idi. 95-ci illərdən danışıram. İndi Məsəl üçün bir kəskin qarın ağrısı olduqda həmin ozi kompüter tomoqrafiyə lazım gələn digər müayinə üsulları olur. O vaxt elə idi, sadəcə bir ələnə müayinə ilə və uzaqbaşlı laboratoriyada lekasitləri, eritrositlərin çökmə sürəti ilə müayinə üsullarını aparmaqla təyin olunurdu ki, bir qarında patologiya var ya yox. Evdə baxdım, konkret dedil məpendis idi əməliyyat olmaldı. Hətta bütün gecənsərlə kimi qorulub. Dedim, o el arasında deyirlər, partlama happensin, partlaması, yəni qanqrenos formaya keçməsidir tibbi add olaraq. Gətirdil Suqay təcili tibbi yardım xəstəxanasına. Yenə Əvlfəz doktor idi. Əməliyyatı keçdi sol tərəfə əməliyyatı verdi mənə. Mən də 5-ci kursda oxuyuram, öz doğma qardaşımdır. Əməliyyatın müəyyən bir etapında artıq o çıxıntı kəsilib, güdül onarımı deyən, təmir deyən bir etapdayıq o sırada Mamadov xəstəxananın zəm qlavracı idi. Ən zamanda da qonşumuz idi, tanırdı məndi. Atam düzdür, başqa xəstəxanada işləyirdi. Zəng edib Mamadova ki, bəs oğlum əməliyyat olur. Gəlib kirəndə görüb ki, əməliyyatı da mən eləyirəm. Əlfəz doktor da kesib oturub. Ağladı. Əlfəz doktor da məni də qovdu ümumiyyətlə əməliyyat xonasından, özü keşdə davam elədi. Yəni bu da bir belə ilklərimizdən. Bildiyim qədər icazə yoxdur da, elə birinci dərəcəli qohumlarımı özünüzə məniyyət yox, Özünüz icazə yox, yoxdur. Hə. Nənciz əm əm əməliyyat eləməyə, heç ümumiyyətlə əməliyyat xanası keçməsi doğru deyil. Bəs hazırda ən çox tələbatı olan plastik cərrahiyyə əməliyyatları hansılardır? Bəli də, bu günkü gündə ən çox icra tələbat, hər şey tələbat var. Mənə görə statistik olaraq, mən bildiyim qədərla Azərbaycanda ən çox olunan əməliyyatlar burun əməliyyatlardır, estetik əməliyyatların içərisində. Təbii bə Əməliyyatlar, plastik cərrahlar deyir, lor həkimləri deyir. Bunun ardınca bədən şəkilləndirməsi, südvezlərinin şəkilləndirilməsi, böyüdülməsi, kiçildilməsi kimi əməliyyatlar, liposaksiya. Mənim özümün elədiyim əh, əməliyyatların əgər ki bir fayzdan məsəl olsa, dərəcələndirməsə hansılar daha çox irirəm və mən çox şadam ki, bu günkü gündə bu sənətin daha çox ehtiyacı olan bir sahəsi ilə məşğulam, dodaq damaq yarıqları ilə. Ə, əməliyyatların bəlkə də 50%-dən çoxunu dodaq damaq yarıkları təşkil edir, körpələrdir. Bir az öncə vurğuladım sənə, sadəcə estetik cərrahiyyə deyil. Həlabat və ehtiyac, bunlar biraz fərqli-fərqli e, terminlərdir. Sənət o zaman gözəldir ki, ehtiyacı olan işləri görməklə daha çox fayda verirsən. Mən biraz daha çox bu, bunun sərsöz yox, sülvəc cərrahiyyəsi deyirəm estetik üzəmlətlər də rinoplastika da edərik, liposaksiya, bu günkü gündə bebel dilən bədən şəkilləndirmə və sair bu əməliyyatlar da patientlər müraciət elədikcən edirik. Amma mən heç vaxt işimə ayırmıram. Estetik əməliyyat olsun və yuxdakı dodaq yarığı olsun, və yuxdakı rekonstruktiv bir əməliyyat ayağı dabanı düşübdü, minaya aparan parçadır. Plastik cərrahi müdaxilə olmadan yusfayızdı bir amputasiya göstərişi olan bir haldır. Bu əməliyyatlardan sonra yaşadığın hisslər bir fərqli bir şeylərdir. O ağırlığı da fərqlidir. Bir az öncə qeyd elədiyim kimi söz yox bu əməliyyatlar ekonomik e, cəhətdən bir həcmə sərf edən belə deyilir, narazı sərf edən deyirəm. Amma mənə görə maddiatdan insan doymamalıdır. İnsan əsas birinci növbədə mənəvi doymalıdır. Mənəviyatı da doyura bilirsənsə ən zəngin adamsan. Övladlarınızın Hans bu sahədə sizin sayənizlə işdəyəm. Əl-axtarımın, böyümün 2 qız övladım var. Firozə sona, böyük qızım 20 yaşındadır. Bu il Azərbaycan Tibb Universitetinin 2-ci kursunu bitirdi. 3-cü kursa başlamalı idi, amma arzusu idi xaricdə təhsil almaq. Burada universitet təhsilini dayandırdı, Almaniyan Bon Universitetini qazandı və artıq 2 həftə yaxındır ki, Almaniyada Bon Universitetində tibbi ixtisasa başlayıb Təb universitetində cərrahiyyə. Çox təəssüflər olsun ki, plastik cərrah olmaq istəyir. <gülüyor> <gülüyor> Bu bir qaydadır. Adətən valideynlər mən çox nadir-nadir olar. İndi biznes sahəsində çalışanları demirəm, biznesmen və yaxud da ki inşa sektorunda amma mən hələ indiyə kimi elə bir həkim görməmişəm ki, mənim atam daxil ki, mənim atam da mənim həkim istəmirdi. olmağımı istəmirdi. Hüquqşünas olmağımı istəyirdi mən elə bir həkim görməmişəm ki, övladının da həkim olmasını istəsin, arzulasın. Çox nadir. Çox nadir-nadir var. İndi görməmişəm deməyim biraz çox e, abartılı oldu məncə, amma ətrafımda olanların bilancına e, keçə 80-90% övladının həkim olmasını istəmir eləcə də mən. Ağ gözəl sənətdir, söz yox. Bir insana ki, sənin sənətin həkimlik məndə görə ən müqəddəs, ən ali bir sənətlərdəndir, həkimlik və müəllimlik. Bu çeşənət ata müəllimliyi həkimlikdən bir an önündədir, çünki bir həkim də yetişdirən müəllimlərdir. Amma istədiyin cəmiyyətdə çox əhəmiyyət kəsb edir. Məsələn, bir Koreyada, Amerikada, Almaniyada bir həkim işləmək ilə Azərbaycanda həkim işləmək çox fərqli, fərqli bir. Aha. Şərh Fərq, nə fərqdir? Birinci növbədə məsəl üçün mən yenə deyirəm işin iqtisadi tərəfini həmişə qoyuram ikinci bir tərəfə, arxa planda saxlayıram. İş rejimi, iş mühiti, sosial mühit və ekonomik statusu nə qədər aşağıdırsa, ölkənin cavdım. Evet. Evet. Hələ ki burada bir estetik xidmət vermək bir o qədər sıxıntılıdır. Məsələn xaricdən xəstə gəlir. Hollandiyadan da olub, Almaniyadan da olub, İngiltərədən də olub gələn xəstələr. Olsun ki, hətta elədiyim əməliyyatın nəticəsi belə deyək, bir eyni bir başqa pasiyentə elədiyim ə, xəstənin nəticəsindən də daha aşağı nəticədir. Olur, yəni ki, bir əldən hər işi yiyəcək deyə bir şey yoxdur. Birincisi, əldə olan törsən məsələ kumaşdan çox şey asdır, materialdan çox şey asdırır. Məsələn, qalın dərili bir burun gəlib və yoxda bir üzü asimetrik olan bir pasiyent gəlir rinoplastika üçün. Müəyyən əməliyyat tanıncəsindən də başa salırsan ki, bu bu şeylər müəyyən miqdar qalacaq. Yəni səndəki o olan patologiyaya biz verəcəyimiz bir xeyir, verəcəyimiz bir dəyişiklik 70-80%. Yəni 100%-də bir nəticə gözləmirik. 100%-də 100 nədir ideal bir nəticə. Bizim insana bunu anlatmaq biraz çətin olur. Filankəsdə belə oldu, o birində belə oldu. Bir dədə da oturursan, bir dədə da dönürsən başa. Bax Nəticə sadəcə cərrahdan asılı olan şey deyil. Burda cərrahdan asılı olmayan qalın, məsələn, heç bir plastik cərrah, rinoplastika edən cərrahlardan danışıram. Qalın dərli burun, burun əməliyyatlarını sevməzlər. Çünki o material bayaq dedim. Mə? Nə qədər də eləsən də o qalın dərli əməliyyatda burun əməliyyatının nəticəsi digər orta qalınlıqlı və yaxud da ki, incə dərli burunların nəticəsini verməyəcək. Altdakı skelet, qığırdaq strukturlarını istədiyin şəkildə şəkilləndirirsən, amma üzərinə ki o parçasını örtürsən, o parça sağ artıq o sənin arzulardan işıqlanma kölgələnmələri ortaya çıxartmır. Dər altı təbəqəni müəyyən nöqtəyə qədər incəldə bilirsən. Burdan o tərəfini eləmək burun dərsinin çürüməsinə səbəb olur. Otursam buna pasiyentə başa salırsan, başa salırsan da baxır baxır baxır. Yenə də qadın. Yox he niyə Fatma nisə də belə idi. Yəni üçüncü dəfə bir də təzədən başa qayıdaq. <laughs> <laughs> Bizdə şey var. Gözlənti e, çox yüksəkdir, amma məsəl üçün bizim bütün insana da aid deyil. Yəni təhsilli insanla işləmək daha bir rahatlıqdır. Mhm. <laughs> Beylənə anlatmaq daha rahat başa gəlir. Amma əfəssuslar olsun ki, qəbul eləyik ki, bizim kütlənin Azərbaycan xalqının necə faizi bu təbəqəni təşkil edir desək, sualımın cavabı zaten statistik olaraq bəllidir. Yəni bu tip sıxıntılar olur xəstə gözləntiləri bir iki xəstə yaxınları ilə münasibətdir. Əməliyyat çəkir. Mənim olub əməliyyatım olub ki, 16-17 saat çəkən əməliyyatım olub. Və ən uzun çəkən əməliyyatım indiyə kimi 17 saat olubdu. Amma yüzlərcə 12 saatın üzərində olan əməliyyatım var. Yəni bu deyəmərim 150, 200, 3 rəqəm deyəmərəm. Təsəvvür eləndə bir 10, 12 saat, 14 saatda işləyirsən, ağz susus, yorulmusan, tükənmisən, səhər saat 10-da girmisən axşamsa. Gezər saat 12-ni də keçib, 14 saatlıq əməliyyatdan çıxmısan. Və çıxıb hər xəstə yaxınlarına qarşılaşdığında eşidəcəyin. Bilirəm ki, çıxanda da eşidəcəm. Doktor biz öldüyüz, siz hardasınız? Ay, psixo keçirdim, nədə oynuyurdum. Nə <laughs> deyəsə. <laughs> <laughs> 20 saatlıq əməliyyatımız var Türkiyədə. Da assent olmuşam əməliyyatda söz yox. Ev xəstəncədən çıxdıqdan sonra yaxınlarını gör. Hocam əlinizə sağlamlık yoruldunuz falan filan. Bunlar da bir də təsir edən faktorlardır. Sən insan insan işindən ıı, zövq almalıdır, amma o zövqü də bir növ mühit yaşatmalıdır ona. Dəyər verirəm, dəyər qoymalıdır. Birdən dəyər. Öldük deyirəm də vallahi, öldüsə deyirəm, olla çağırın da burada ölü görmürəm mən. Biraz kəskin danışıram belə hallarda. Bəlkə də də hərbsə olduğumuzdan qaynaqlanır, irin birinin hərbsisi. Reallıq hmm. başqa şeydir amma Müasir dövrdə qadınların plastik əməliyyatlarına tələbatının artması, yəni meylliyinin artmasını nə ilə əlaqələndirirsiniz? Ya bir az öncə qeyd etdiyim kimi, baxın, Azərbaycanda yaşayırıq və Avropada gəzirik özümüz də, istər Avropası olsun, istər Amerikası olsun, Amerikada da olmuşam, Avropanın bir çox ölkələrində də. Birinci növbədə elemental bir şey deyim, insanımızın işə gəlməyindən. İnanın ki, bizim xanımlar işə elə bezənək makiyajdan gəldilər ki. Diferensiya Avropa çıxır. insanı toyə o şəkildə getmiş. Bir, ikincisi, yəni bir millət olaraq artıq xarakterləşibdi bu bu bir rəqabətmi deyək buna. Və çox arzuolunmaz bir hallarla qarşılaşırıq. Gənc qız gəlir 20 yaşında üz gerdirmə əməliyyatı üçün. 20 yaşında ərim yaşlarında özünün göğsünün quruluşunun dəyişilməsi üçün ad renoplastika, başa düşdüyünüz renoplastika 18 yaşdan sonra icra olunan bir əməliyyatdır və daha erkən yaşlarında olunması bir e, insan həyatında bir fərqli bir təsir olur. Və yoxdur ki, olur patientlərim olur, gənc qızda 18-20 yaşlarında irəli dərəcədə böyük bir süd vəziləri var. Daşımaqda həqiqətən çətinlik çəkir. Onurğada əyrilik verir boyun onurğaz onurğan boyun seqmentində əyrilik verir. Bişməcələr yaradır südvəsinin altında və bu tibbi bir göstərişdir bu. Yəni daşmaq çətinlikdir, yəni elementar bir şeydir düşünək. Boynumuzdan 3 kilo bir şey asmışıq və 20 24 saat boyundan gəzirik. Ən şəkildə də qadınlarda o südvəsləri böyük olan qadınlar buna başa düşər. Sütyenin yeri kəsir, boyunda xətt qoyur, yarəmələ gətirir yaydakı o bişməcəsi qorxusu, tərləməsi vəsair vəsair Bunlar tepe göstərisi olan bir əməliyyatdır. Vaxtdakı bir burunla müraciət edibdi bu pasiyent. Ciddi tənəffüs çətinliyi var, irəl dərizədə qarvinka dediyimiz burunda donqarı var. Üzü cicilənib, pozur baxırsan da, üzü, gözü gösəyir qız, amma burun həqiqətən də pozur. Və insanın isə təhsil tələbədir. İnanın ki, bir dərsə odaklanmasına da bir motivasiyasını pozur. Vaxtdakı hər hansı bir sahədə işləyir. Bir insan özgüvənnə azaldan kimi birisidir. Allahı var və bunu aradan qaldırmaq sadəcə sazın sadə gözəlliyi deyil, eləcə də həyat keyfiyyətini təsirlidən bir əməliyyatlardır. Amma normal gözdür. İndi gözün hər şeyin bir estetik parametri var. Ta ki bir bu günkü gündə ən çox da tendensiya bu gözün şəklinin dəyişdirilməsi, hətta düz estetik əməliyyat deyil, amma çox belə mənim qarşıçıxdığım bir şey göz rənginin dəyişdirilməsi. Sözü oxu, şəxsin özü bilər indi arzuda o çıxır. Var bizdə də var. İndi bunların uzun gez nəticələrindədir. On haqqında da ciddi bir müz müzakirələr gedir. Körlüyə gətirib çatdırma ehtimalının yüksək olduğu bir əməliyyatlardır. Toyduğum qədərində mən göz həkimidirəm. Yəni bu haqqda da çox da fikir yürüdə bilmərəm. Amadəki məsələn bu gözün rəngini dəyişmək istəsən də bu şey ki bir bəsət bir linza ilə həll edə bilirsən. İstəsən yaşıl qoysan, qırmızı qoy, sarı qoy, nə rəng qoysan bu da bu mümkündür. Ya bu Bu gözü və hər hansı bir cərrahi müdaxilə ilə bu onun rəngini dəyişdirir. Bu is sarı istəyirsən, sabah yaşıl istəyirsən, birsün qara istəyirsən. Yəni bu istəklərin də bir sərhəddi olmalıdır. Gənz qız gəlir, gözüm belə olmasın istəyirəm, əllərim də bu belə-belə. Amma belə, biz Qafqaz irgiyik. Biz Asiya irqi deyilik. Pinterest-dən şəkil göstərirsən. Bəli. Ya əziz də görürsüz Japan ha, hamıları ciddi bu gözünü bu şəkildə çəkməyənlə və dünyanın ən gözəl irqi Qafqaz irqidir. Gözün bir normal estetik bir dəyəri var. Məsələn, içəri bucaqla bayır bucağa bir üfüqi xətt çəksək, içəri bucaqdan bayır bucaq 2 mm içəri bucağın üstündə durar. Qadınlar üçün daha bir gözəl çəkicidir, kişilərdə bir eyni səviyyədə durması. Həllər olur, e, gəlir irəli dərəcədə aşağıdır. Baxırsan bir qəmgin bir e, ifadə verir. Buna əməliyyat göstərişi var, amma normal bir gözü də qaldırıb, bayaqdakı bir azdan o hala gələcək ki, qaşla saç arasında bir məsafə qalmayacaq. Qaşı qaldırır. Qaş qaldırma əməliyyatları. Bunun da yəni də deyim bir dərəcəsi var və göstəricisi var. Hə, gələr qaşı irəli dərəcədə aşağıda gənc qızdı, üz görkəmli, e, qaşına qədər təzir. aşağı olsa, insanı bir o qədər və göz qapaqları na qədər aşağı sallanmış olsa, ən bir birincisi yorğun bir üz ifadəsi verir e? və yaşlı bir üz ifadəsi verir ehtiyac olduğu hallarda bunların olunması lazımdır. Yəni insanın yenə yəni də dediyim sadə bu gözəllik zahiri gözəllik deyil. Bir də bunun həyata onun özündə özünü hiss edib və fəaliyyətinə təsirindən onun da nəzərə alsaq. Amma da ehtiyac olmadığı hallarda qodan bunu edib məndə deyim, bayıqdakı və <laughs> vəsairə bu sonluqda bir paltar deyil çıxardıb dəyişirsən ki, bu gün bu moddadır, sabah bu moddadır. Hə. Bunu da bir dərəcəsində dərəcəsində olunması mən bunun tərəfdariyam və xəstə kontingentimdir. Xəstə demim daha doğrusu pasiyent kontingentimdir. Allahdan da o şəkildə insanlar çıxıd otur. Kənarda baxanda hiss olunması normal bir bədən fiqurası. Məsələn bəzən xanım gəlir, qadın gəlir, irəli dərəcədə bir batıqlıq var, qalça nahiyələrində bir bildiyiniz bir 8 forması, bel nahiyəsində bir yağ depolanması qas sığa kəstiyi hip nahiləsi deyil, deyilən nahiyədə bir batıqlıq, təzədən budun yuxarı şda bir neçə cilində bir qabarıqlıq, bir 81 forması və bunun qəbul ona biləcək bir dərəcədə deformasiya salınması. Bunun üzərində yəni çaxta çalışmaq lazımdır, amma gəlir normal bir qalçaya sahibdir. İmplantla mı, və yaxud da ki yağ doğrusu iləmi? Yəni bildiyiniz arxadan bilmirəm artıq ad qoymaq da adam bir Bəfər də burada qormaq da bir otanır. Söz yox, insan istəyidir, bəlkə də o uydan türkələr demiş, mutlu olur, bu ona məmnundur. Amma o istəydir, siz onu eləyirsiniz. Yəni passetiniz gəlir ki, mən belə istəyirəm və siz onunla konsultasiya edəndə ilk növbədə izah edirsinizmi? Yəni bu sənə yaraşmayacaq. Bu aşırı vulqarlıqdır və sər bu sənin üçün deyil ə bu qrafdan sənin üçün yaxşı bir nəticə almayacaqsız. Özün də nə vaxtsa bununla pis ola bilərsən. Yoxsa hansısa bir etapa qədər bunu edirsən, sadəcə yoxsa bir momenddə mən bunu edə bilərəm. Yo, mən biraz bu cəhətdən prinsipal insanam. Çox olur. Məsələn, qəbulma gələn xəstənin bəlkə də üçündən birinə mən imtina edirəm xəstəni əməliyyat eləməkdən. Hətta sadece bədən şəkilləndirmə əməliyyatlarına aid deyil üz əməliyyatlarına da burun əməliyyatlarına da göz qapağı və yaxdakı qaş qaldırma əməliyyatlarına da yetərli qədər, qədər qaşı yüksəkdədir yəni biraz da artım deyim xan biraz da artandan sonrauşa qarşıdan saçınız birləşəcək arada 2 santimetr məsafədə qalacaq e. ya yox ki bu məsafənin adı kişilər üçün 6 santimetr qadınlar üçün 4.5 5 santimetr kimi bir məsafə qəbul ola bilən bir məsafə xərt keşi qoyuram al 3 santimetrdir burdan da o tərəfə hara istəyirsən 1 santimetr də qaldırsam bu məsafə 2 santimetrə çatacaq və düşünün yəni, Qətiyəm, mən bu o tip patientləri götürmürəm. Hətta bir hal da danışa bilərəm sizə. 2007-ci il idi. Azərbaycanı təzə gəlmişdim. 2006-cı ildə gəlmişəm Azərbaycanə. Sə bir xanım zəng elədi, müayinəyə gəldi. Yəni sözün əsl mənasında çox gözəl bir xanım idi. Dahadan çəkmək istəmirəm, zaten çəksə necə. Reyan adında bir xanım idi. 100 boylu bir, rahat bir, 175 hündür boylu, mənim boyumda kimi qədər bir yüsə boylu və model olacaq qədər bir gözəllikdə bir xanım idi və burun dəyərləndirilməsinə gəldiyində o kitabdakı bir parametrlər var. Burun ucu necə olmalıdır, burun dodaq məsafəsi, bucağı nə qədər olmalıdır, burun arxasının duruşu və yaxdakı işığın yansıması filan və başsa ki, hər şeydə arzu edə biləcəyin bir burundur. Rinoplastika əməliyyatından sonra sənin hədəfin olan bir burundur. Xanım şərifdir rinoplastika əməliyyatı üçün. Mualim etdiləm, nəfəs alması da hər şey qaydasındadır. Yeteri qədər də bir zəngin xanım idi. İlk başda söhbətdən e, ola biləndincə çalışdım ki, bu rinoplastika əməliyyatından bir vas keçirdi. Çox da belə nəzakətli, yəni ünsiyyətə də xoş olan bir xanım idi. Hətta o vaxt üçün elədim məbləğin 10 qat 10 qat Ya məbləğləri deməyəcəm sizə. Məsəl üçün belə deyət də dərnağ arası deyirəm yuvarlaq rəqəm ol 1000 manat elirdimsə 10000 manat pul təşriflədə əməliyyatın olması üçün qəti şəkildə imtina elədim. Əməliyyat da olmadım və dönə-dönə dedim ki, baxın, indi mən otağından məndən gedəndən sonra gedib bir başqa həkim tapacaqsınız, bilirəm. Yəni artıq bu psixoloji olaraq beyninizə qoyma eləməyin. Dönə-dönə söyləyirəm, göz yaşın içində qalacaqsınız. İstəkləriniz sizə bu gün xoş gələnə bilər, amma ətrafdan ətrafdakı rəfiqələrinizdən, ailə üzvlərinizdən kimlərdənsa neqativ yorumlar aldıqsan, onda artıq psixoloji bulanma gerəcəksiz, problemlər yaşayacaqsınız. 6-7 ay kimi zaman keçmişdi. Təşərrüq gəldi. Eliyəm işte. Əməliyyat elətdirib, istədiyini elətdirib və 2-ci gəldi göz yaşları səhəsində təkrar bir əməliyyata götürdük, qabrğa, qığırdağı falan filan demək olar ki əməliyyata girdiyi öncəki burun halına qaytardıq. Amma lazımdır baxın, iki çərə əməliyyata girirsən. Hətta bu pulu qoyuram bir kənara, maliyyə cəhətinə qoyuram bir kənara. Allah təala sənə gözəl bir burun ver də. Hə, Həqiqətən gözəl demir. bir verir. Yəni bir əməliyyatla qarşımıza qoyduğumuz hədəflidir burundu. Və hətta belə deyim sənə bütün əməliyyatlarımdan sonrakı arzulu hecan bir nəticədə bir burundu. Anlamaq olmur bəzən insan psixologiyasını, ümumiyyətlə insanı anlamaq Gəldik vəladıq. İnsan həqiqətən çox qəriz məxluqdur. İstəkləri sərhədsizdir. Hər şeyin bir sərhədi olmalıdır və bir şey dərk etməli ki, insanda sərhədsiz bir dən bir şey var. O da kainatdır. Bu siz olub ki, pasiyentiniz gəlib, məsələn, hansısa bir şey istəyib sizdən, ya qaş əməliyyatı, göz əməliyyatı, amma əməliyyatdan sonra o istədiyini ala bilməyib. Onda reaksiyalar necə olur? Rastlaşmamışam desəm, Niyə? Çünki ıı, selektiv davranıram beçərə. Pasiyenti əməliyyata götürməzdən qabaq bir az öncə də vurğuladım, selektiv davranıram. Evet. Pasiyentin istəyi mənim üçün birinci əsas şərtdir, sözü yox. Amma pasiyentin istədiyi absurd bir şey olduğu halda mən başa sala bilirəmsə salıram, başa salamıramsa artıq o pasiyentdən imtina edirəm. Amma dediniz doğru, başa saldığım halda gedənə dönə, dönə Bu da çox e, rinoplastika əməliyyatlarında qarşılaşırıq belə hallarla. Pasiyentə əməliyyatın öncəsindən dönə-dönə vurğuladığım halda əməliyyatdan çıxışdan sonra mənd burun dəliklərində yenidən asimetriya qalıb filan kimi hallar rast gəlinir. Sözü yox, bu halların hə həkim olmaması üçün həkimin özünü sığorta lənməsi də lazımdır. Əslində bir ciddi bir müqavilə forması alınmalı, imzalanmalı xəstə ilə həkim arasında. Standart formda o formu xəstələrə imzaladırıq, amma hər bir əməliyyat üçün ə, özəl bir formada xəstə razılığı forması deyilən bir türklərdə xəstə olanan formu deyirlər. Bizdə də xəstə razılığı forması. Bir həkim bəlkə də bu dünyada özünü ən çox sığortalanması gərəkdirən bir peşə sahibidir. Mən söz alaraq buyurun. Ən çox. Hələ ki plastik cərrahiyyədən gedirsə söhbət. Sözdə xəstə yaxınları ilə birlikdə bu mövzuları müzakirə edib olur. Məsələn, pasiyent gəldi amma deyirəm ki, bəs valideynindən gəl. Bir də valideynin yanında geniş ətraflı başa salmağa çalışıram ki, sabah bu problem bir hissəsi qalacaq. OK isə hmm. əlimizi buşun altına qoyaq. Yoxsa da gedin başqa həkim tapın. Siz o vədi verən gedin həkimi tapın. Mən bu yaxınlarda bir seriala baxırdım, Netflix-də olan xarici şey, Amerika serialı idi. Orda plastik cərrahiyyəyə gələn insanların həkimdən sonraki bir psixoloq və konsultasiya alırdılar ki, sən əminsən bunu etməyə? O sizin dediyiniz blankı onun istəklərinə uyğun, onun nə deyib, nə danışıqlarına uyğun bir blank doldururdular. Qol çəkdilər ki, çıxandan sonraki halını sən sevməsən belə, yəni tam geriyə qayıtmaq istəsən belə bu mümkün olmayacaq və siz dediyiniz o amma psixoloq konsultasiyasından sonra bunu eləyirdilər ki, yəni İnsan tamamin olsun ki, hə, mən bunu istəyirəm və bu dəyişiklik gələcəkdə mənim ürəyimcə olacaq, hansısa bir psixoloq biri travma almayacam bundan. Hətta xarici həkimlər var, indi konfranslarda oluruq. Bəzi həkimlər var ki, konkret birinci növbədə plastik cərrahın yanına gəlməmiş göndərir psixoloq. Psixoloq. İstəmir insan tamamin. Həmin tanmır. o ümumi olub travmalı vaxtında və ya stressli vaxtında o qərarı vermişəmmi yox yox məsələn. Biz də bunu eləmək biraz çərir məsələdir, çünki e Bir, bir bizim xoşdur o gəlməni estetik əməliyyat üçün gəlib məsələn dediyim kimi dən də orasın hər hansısa böyüdəcək eləyəcək ilk başda birinci verdiyi suallardan qiymət neçəyədir baxırsan belə bir də bu ən axırıncı olunacaq söhbətdir də? bu qiymət söhbəti ən axırda olmasın hə? söhbətdir çalışırsan Kəlb şey edir məsələn yayına sən bir olunacaq işlər haqqında məlumat verəsən yenə də o tərəfdən alası deyir o doktor neçəyə edirsiniz pilanın qiyməti. Endirim var. Deyirəm <laughs> estetik əməliyyatlara heç bir endirim yoxdur. Mən estetik əməliyyatlara endirim eləmirəm, başqa paxama söhbətimizin başında qeyd etdim, əməliyyatlar var ki, ən qədər. Nə ən çox pulsuz eləməyisə, xəttən xəstənin məsrəflərini belə qarşılamışam. Rayondan gəlib qalmağa yeri olmayıb, evdə tutmuşam Bakıda 10 günlük. Estetik sənin istəyində də ekstra bir şeydir, ekstra bir şeydir. Yəni bu 20-25 il bundan əvvəl estetik əməliyyatları Əməliyyatın sayı da çox məhdududur. Və bu əməliyyatı istəyən gələn insanlar da yetərli qədər bir maddi imkanı olan, e. büdcəsi olan insanlardır. Yenə bir neçə il bundan qabağında söhbət idi, ana-bala gəliblər, qız burun əməliyyatı istəyir, estetik burun əməliyyatı və qiyməti bu qədər də doktor birə sendirim eləndə deyir ana qayıtdı ki e, konkret addaq azladım o xəstə. Ana qayıtdı ki deyir bəs bankdan kredit çəkəcəyik bu əməliyyat üçün də. Bir, ikincisi də deyir doktor elə özüm də deyir ödüm daşla doludur. Öyrürəm alın tempo bundan sonra elə bir də ödəməliyyat olmalıyam. Birinci onu eləməsiniz. Aldım bir vaxtım dedim vallahi. Qapıdan xahiş edim bu ilə burada mövzunu bağlayaq. Gedin ödünüzə əməliyyat elətdirin ə hətta just də şo olan bir əməliyyatdır. Hə. Ondan sonra dedim böyüyər, işləyər, pul qazanar, gələr eləyər. Yəni çətdim çə belə ki, hə belə kəskin bir ə, demonstrativ bir burun oy dedim. Hə. Həla görə davranmaq başqa bir şeydir. Siz ümumiyyətlə kosmetologiya ehtiyacı varmı, yoxsa bütün bu problemlərin hamısını və ya yəni, prosedurların hamısını plastik cərrahi edə bilmək mümkündür? yəni mən də müraciət edən patientlər olur. Mən o patienti yönləndirirəm kosmetoloqa. Mhm. Məsələn, daha gənc bir üzdür. Əməliyyatsız prosedurlarla bu istədiyi nəticəni ala bilər. Əməliyyat sonrasında bir İtni san biri yatırdırsan, bir az yer funksiyalarını saxladı demir. Allah şükür elə bir sıxıntımız da olmur əməliyyatlarımızda. Yetər qədər səvaddə bir təcrübəli anestezoloqlarla işləyirik və bir az öncə qeyd elədiyim kimi körpələrlə çox işləyirəm. O əməliyyat elədiyim körpələr ki, yarımlıq, 3 aylıq körpələrdir. 10-12 həftəlik körpələrdir və ən böyük risk qrupu daşıyan, anestezoloji risk qrupu daşıyan həmin körpələrdir. Amma pasiyent gəlir müəyyən bir üz proseduru üçün xüsusilə bu üzdə olan müraciət edən pasiyentlərə aiddir. Çox hallarda olurmən kosmetoloqa yönləndirirəm ki, hə, amma ağla başla bir kosmetoloq və kosmetologiya bu günkü gündə plastiksiyəraidan sonra e, Azərbaycanda ən, ən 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 belə deyək başı bəlalı bir sahədir. Məsuliyyət baxımından. Məsuliyyət baxımından heç, heç bir tibbi diplomu olmayan insanlar, buraxın həkimlikdir. Bir cürə kosmetoloq kimlər ola bilər və yaxud da ki plastik cərrah kimlər ola bilər. Ədəhd yerindən qalxan plastik cərrah ola bilməz. Hər tibb universitetini oxuyub bitərən plastik cərrah ola bilməz. Dünənə kimi yox idi, artıq 2013-cü ildən Azərbaycanda plastik cərrahiyyə ixtisası verilən rezidentura var. Ya Azərbaycanda bunu oxumalsan və ya xaricə gedib bu ixtisasın 5 il, illik, 6 illik ixtisası oxumalsan. Kosmetoloq olmaq üçün mütləq şəkildə dermatologiya ixtisasından məzun olmalısan. Bir çox ölkələrdə, eləcə də Rusiyanda özündə dermatolog ixtisası olmadan sən kosmetoloq kimi işləyə bilməzsən. Elə bir icazən yoxdur. O olduqca halda da cərimələnib. Küllü bükiq miqdarda bir pul cəriməsindən gedir bu orda söhbət. Türkiyədə də bu işin üzərinə ciddi düşüblər. Bizdə də olsa 99% kəsinti oldu. Azərbaycan da heç o tibb açsı da deyil. O müəyyən 3 aylıq bir kurslar var. Kollecdə deyil. O kurslara getdikdən sonra heç bir tibblə heç... əlaqəsi yoxdur, heç bir tibblə. Ömür boyu inad vurmuyan adamlar. Heç bilmir ki, vurduğu preparatın tərkibi nədir. Bir də nə bir şey bilirlər. Təbiigel, özü də təbiigel deyəndə baxırıq məsələn ay qızım. Gelin təbisi yox deyir. Təbiigel deyilən bir məfhum yoxdur. Ee, YouTube nə bilin internet proqramlarından, YouTube-dan, ordan, burdan baxır. Ha, hə, belə vurdu, ora bu qədər vurdu dodağı ağırlaşmalarını bir kərə insan elədiyin təbabətdə gedir, təbabətə aiddir bu. Elədiyin işin ağırlaşmalarını bilib ondan sonra bu işi eləməlidir. Mən heç bir xəstəyə heç vaxt heç garantiya vermirəm. İnsan yolla yürüdüyü halda bir trombotar həyatı orada da sonlanar. Əməliyyat masasında da ola bilər bu. Əməliyyatdan sonra da ola bilər. Amma kosmetologiyanın doğru istifadəsi təmiz bir başqa bir elmdir bildiyimiz bir elmdir. Amma çox təəssüflər olsun ki, ölkəmizdə bu plastik cərrahiyyə və kosmetologiya biraz öncə dediyim kimi ən bəlalı bir təbabətinin tibbi yeridir. Məncə burada bilməm artıq dövlət hansı qurumları bu işlərlə mübarizə aparmalıdır. Biz Səhiyyə Nazirliyi. Səhiyyə Nazirliyi mübarizə aparmalıdır, yeri gələndə prokuratura da mübarizə aparmalıdır. Bu bir növ ona bənzər. Məsələn, riyaziyyat müəllimi, tarix müəllim yoxdur, digər tarixdən dərsləyir və oxtadakı ansambl da sadəcə tər çalan yoxdur, pianist gəlir tər <laughs> çalar. Eyni bizim təkcəsinə matematik olduğunu. Yani. Amparsan hə, maşını, Krolos Əzərlıv də gədirsən, nə bilim, elektrik səni Krolos. Sadə bu vaxtda ki bu ferv və yamaq vurur. Onun kimi bir şeydir bu da. Səhyan nazirin qəbulunda olduq bu yaxınlarda. 4 nəfər, 5 nəfər, 5 nəfər plastik cərrah Səhyan nazirindən müraciət elədik bu tip halların ortalıqdan qaldırılması üçün. Biraz açıq danışacağam aldamı sağ da biraz belə biraz önse deyib mən övladım həqiqətən də Azərbaycanda işləməyin istəmirəm. Ya biz şey ki desən güvənəcəyin qurum sənə deyir ki biz bunlarla mübarizə apara bilmirik. Özünüz bilirsiniz hər an arxasında bir adam var. Çox Ya bu, bu insan orqanizm, bu insanın məşğul olduğu abekt, nə bilmim, bir konstruksiyadan məşğul deyil. Bir yol təkimin məşğul deyil deyəsən ki, ədə bilirik nədir, nə var nə yox. Bu bir insan orqanizmidən müdaxilə edir. Və bu günlərdə adı çox hallandıran bir neyropatoloq bir qızın adı bu yonda e, dünən də sırağında qabaqlama çıxdı xoşgadam xanımın verilişində. Hə bu gün yığıb sürürlər həmin həkim neyropatoloqda mədəkində edir. Hətta Flora Kərimova da əməliyyat elib hal-hazırda işi məhkəmələrdədir. Maarifləndirmə işi çox yetərsizdir səhiyədə bir maarifləndirməyə hə buna televizya birinci əsas ünsürdü maarifləndirmək üçün, xalqı bir tip maarifləndirmək üçün. Amma televizyada artıq bir çox verilişlər, çox əfəssuslar olsun ki, maarifləndirmək yox, show xarakterli daşıyır. Belə məmə təkcə televizyon üstünə atmar olmaz məsələni. Nəy ki də gələcəkdim biz... etap-etap Ə, sosial şəbəkələrin istifadəsi. Məsələn, mən belə deyim, mən çox istəyərəm ki, bizim Səhiyyə Nazirliyindən belə bir qərar çıxarılsın. Bir çox Avropa ölkələrində Hı -hı. bu var. Xəstənin öncə və sonrasın paylaşılması qəti şəkildə qadağa qoyulsun. Qadağa qoyulsun. Qadağa qoyulsun. Aha. Deyəcəksiniz ki, yaxşı, onda hə həkim nə tərcə seçəcək, necə seçəcək? Portfolionu. Hə, s. Boyuncu gündə də o səhifəsində sosial şəbəkə hesabında paylaşılanlar nəticədən bütün həkimlərə aid eləmirəm. Bir az öncə adını çəkdiyim o dırnaq arası həkimlərə onun bunun səhifəsindən oradan oğurlanıb, Photoshopda düzəldilmiş falan şeydir. O qədər də, ən qədər, istədiyiniz qədər də belə şeylər. Ən qədər, yetəri qədər sayıb sayı var. Sovet dövründə belə deyək, bir 15 il bundan qabaq Instagram yox idi. Doğrudur. Mənim. Həkim yox idi onda. Var. Həkim tapa bilirdilər. Kəti şəkildə sosial şəbəkə hesablarında xəstə öncə və sonrasıları yığıldırılmalıdır. Hətta mən evdə uşaqlarım yanında Instagram səhifəmi açmağa çox da cəsarət eləmirəm niyə? Çünki izlə izlədiklərimin böyük əksəriyyəti plastik cərrahlardır, 70-80%. Allah səhifədə elə bir e, fotolar da paylaşılır ki, yəni bildiyiniz artıq nə deyim, <laughs> yəni adam dindinə gətirməyə utandı bu səhifələr. Açıqsa açıqlığına da çox Bilmirəm, mən şəxs düşüncəmdə. Zaten sosial şəbəkə hesabımı da düzəməli yönəltmirəm, ayda bir də nə bir e, paylaşım eləyirəm ya yox. Onu da niyə eləyirəm deyəcəsən ki, də otur burdan belədirsən, ordan da elə məsəl nə olmur amma bu günkü gündə hə, nəticələr verdişəyə bax olun Instagramdan tapsın. Vallahi de, Allah axırını xeyr eləsin də bəbərdiş elib ona görə də bu günkü gündə bu günkü gündə hə. bu günkü gündə bir statistika aparıb son 5 il ərzində nə qədər plastik cərrahdan şikayət də rolubdu prokuraturaya, məhkəmələrə, bunun bir sayını çıxarsınlar və bunlar kimlərdən olubdu, bir də bunun analizini ələsinlər. Əmin olun ki, əmin olun, bunun 95% arxasında saxta saxtakarlardı. Amma səhiyyə nazirliyi tərəfindən deyəndə səhiyyə nazirliyi məsələ üçün bu qədər çox olan bir şeyi yığışdırmaq artıq qorxurdu. Misal gətirə bilərəm açıq ə nidəki stomatologiya nəzarətləri var. Yəni qeyri-stomatoloqun bitirməyən bir şəxsin lisenziyası yoxdur ki, biz stomatoloq bir otaq belə götürməyən qalsın ki, klinik açmağa onun ciddi şəkildə yoxlanışı var. Yə yəni, bu yaxınlarda çox eşitmişəm. Çox dostum vasitəmlə qoyadın. Deyək ki, yəni, sən açırsan bir məhsul. Açdığın 3 gün sonra gələcəksən, bağlayacaqlar. Hətta yoxlama xarakterli o reviziya dediyimiz köhnə usullardan gəlir. Sertifikatı belə tələb edən olur. Bunu eliyiblər, bunu buraxmıblar çünki elə ta o vaxtdan, Sovet vaxtından bunun üstündə işlər gedir deyə. Bu bu qaydasında gedir, ölkədə bu qaydasındadır. Hamı stomatoloq qutaran gəl gəlib stomatoloq işləyir. Kosmetoloq artı o qədər buraxıblar və o qədər müştəri var. Yəni bunu sabah üstünə düşsələr, o qədər müştərinin ə, xidmət göstərəcək kosmetolo qalmayacaq. Və bir xaos baş verəcək. Mənim fikrimcə, məncə odur ki, bir hansı bir etapda bir xaos baş verəcək. Ki təsəvvür edin 100 min qadın var ki, hansı ki təvammülü mütəmadi şəkildə hər ay kosmetoloqa gedir və buna xidmət edən 10000 kosmetoloq var. Tutalım ki, deyə. Bu 10000 kosmetoloqun 9500-ün, 9600-ün bağladı. Tip təsir olmayan, kollec belə təhsili olmayan bunu bağladı. Bu qədər adama bəs kim xidmət eləyəcək? Qalacaqlar psikhündə. Yəni burada düşüncə fərqidir. Biz əgər ki bir dirçəlmək istəyirsənsə istər tibabət növsün, istər ə, təhsilin olsun, hər hansı bir sahə olursa olsun, bu fundamenti sağlamlaşdırmalısan. Fundamenti də sağlamlaşdırma nədir? Zərər yoxdur. Sən bugünkü gündə qəti şəkildə buna qərarını ver və buna nəzarəti verə. Ciddi şəkildə. Məsəl üçün sənin diplomun olmadığı halda kosmetoloji prosedurlar edirsən, 50 min zəhmə qoyursan. Hətta 50 minin də üstünə qaldırmaq daha məntiqli olar bunu. İnsan beladır, insan zandı qorxu olmadıqsan özün çox rahatsın və deyək ki bu belədir o olmalıdır. Amma bunu elədikdən sonra 5 ildən sonrasında nə olacaq? Bu sahədə yetər qədər artıq universitet təsili nə almış, yetişmiş, savatlı peşəkar insanlar olacaq. Bəs sən səhiyyəni bu şəkildə qurtara bilərsən? Amma mən də indiki saniyəni bu saniyəni fikirləşirdim. Yəni ki bu saniyə bunu eləsən bir xaosa çevrilə bilər şey, deyə bilərəm. Amma da şey. bunun davamı hara aparacaq indi Allah fəlakətə. Latən mən də artıq o doyma dərəcəsini keçmiş o. Fizikada bə bir çox e, şey, e. məhlulların doyma dərəcəsi var. Biz o doyma dərəcəsini çoxdan keçmişik və bu dediyim çoxdan olması gələcək bir şeydir. Razıyam. E. Plastika əməliyyat etmək, bədənin hansısa bir hissəsinə dəyişiklik etmək, Allahın yaratdığı bir bədəndə hansısa bir müdaxilələr etmək dini cəhətdən günah deyil. Söz yox. Bu sual əslində din xadiminə verilsə daha yaxşı olardı, amma məntiqlə cavab verəcəm mən bu sualınıza. Doğru, Hamza Allah yaradıb və insan orqanizmini bir mütəşəkkil formada yaradıbdı. Gözlər, qulaqlar, biz üç aşağı beş yuxarı yərzində insanların hamısında eynidir və anadan gəlmə inkişaf qüsurları xaric. Dini cəhətdən əgər ki bu mövzunu açıqlamağa gəlsək, o inkişaf qüsurlarını yaradan da Allah yaradıbdı. Amma müdaxiləsi də insan tərəfindən olunur. Bu bir növ əksik qalmışların tamamlanmasıdır. Amma fiziki cəhtdən sağlam bir insanın estetik əməlat eləttirməsi dini cəhtdən günahdırmı? Yenə də buna bir məntiqlə davranaraq cavab verməyə çalışacağam. Olunacaq iş insan həyatına hər hansı bir müsbət təsiri varsa, mən burada bir günah görə bilmərəm. Mənim pasiyentim olubdur, rinoplastika elədiyim bir pasiyent, sırf burununa görə orta məktəbi qurtarıb ali, ali məktəbə e, qəbul üçün imtahan verə bilməmişdi. Kompleksinə görə ki, mənim burnum çobudur, üzümü eybəzərləşdirir, cəmiyyət arasında çıxmaqdan çəkinir və ə, əməliyyatdan sonra ata ona o qədər də oldu ki, və bir sonrakı növbəti ili və mən zaten o qız əməliyyat eləyəndə qarşısına bir dənə tələb qoydum, şərt qoydum ki, gələən il ali məktəbə sənəd verəcəsən və bir sonrakı il TİB universitetinə daxil oldurursan. Və əh. əməliyyatdan sonra ə, bu insanın bütün həyatı dəyişmişdir. Və sadəcə ondan əməliyyat sığ estetik bir əməliyyat idi. Eləcə də ə, məsəl üçün bir süd vəzindən bəss eləyək ki, deyincə zəhətdən günahdırmı pasiyentlərim olur, cavan qızdır, 32-33 yaşında ailə həyatı qurmayıb, belə bir pasiyentim dolubdur. Üz göyçək, zahirən çox gözəl göyçək xanım da, amma süd vəəsi yoxdur. Yəni 0 dərəcəsində. Yəni bir kişi süd vəəsi strukturunda olan bir süd vəəsidir. İmplantdan süd vəəsinin formalaşdırılması, süd vəəsi əməliyyatı olundu, mamoplastika əməliyyatı əməliyyatdan bir çıxıb çəkmədi, ailə həyatı da qurdu, ana da oldu. Və belədir, bu insan ömrünün sonuna qədər də ailə həyatı qurmazdı. Çünki mən bu ailəni də yaxşı tanıyıram. 5 bacıdılar, ən kiçik bacıdır bu. 5 bacının 4-ünə əməliyyat eləmişəm, fərqli-fərqli əməliyyatlar bacılara eləmişəm. Əgər bir insanın həyatını dəyişdirəcək bir işdən söhbət gedirsə, mənə görə burada günah axtarmaq artıq loqlar. Mənə görə amma aşırı bir əməliyyat seçimi eləyən patientlərə xoş baxmıram. Bəzi hallarda patient müraciət elədikdə belə imtina edirəm o patientdən bir az öncə dediyim kimi. Yəni gözəl bir süd vəzisi var, gəlir cavan qızdır. Yəni yəterli qədər mən baxırsan ki, bir anatomik olaraq, estetik cəhətdən dəyərləndirsən, çox da gözəl məmədə və bir kitablarda bir qoyula, qoyulan süd vəzisi görüşündə də ha, böyük süd vəzisi istəyirəm, playboy məməsi istəyirəm. Nə bunlar mənə artıq şeydi. Cinad. Bunu artıq üzi din xadimləri ilə müzakirə etməyə dəyər. Passika maneirasdə etməyə asıllıq yaradırmay və davamlı bu əməliyata giren şəxslərdə psixoloji hansı dəyişikliklər görünür? Bəlkə dediyiniz kimi qəlb məməsini böyüdüb, döşəmə döş böyütmə eləyib, o sabaqların başqa popa böyütmə, arxasını böyütməyində və yaxud digər bir üz hissələrinin hansısa bir dəyişiklik etməyə vadar edəcəyimi bu psixoloji, yəni bunu elədim, yaxşıdırsa gəl bunu, bunu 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 davam edeyim, getsin. Bir çox insanlarda bir asıllıq yaradır bu. Bir narkotik kimi asıllıq yaradır. Məsələn, bir burun əməliyyatına gəlir, sonra göz qaş əməliyyatı, göz qapağı əməliyyatı, qaş qaldırma əməliyyatı, dalınca bir bulxor əməliyyatı, dodağı yuxarı qaldırmaq əməliyyatı yetinmir. E, Südüsə əməliyyat ilə ətrir, onu elətdirir və olub, pasiyentim də olub ki, 8-ci, 9-cu, 10-cu estetik əməliyyatlarını mən eləmişəm. Mənə qədər də 7 dənə bir estetik əməliyyatları başqa bir həkim tərəfindən ələtdirib və bu yaxınlarda da eşətdim. Yenə bir az öncə bəs elədiyim əməliyyatlardan ə, ən son elədiyində bir həkimlərin birinin səhifəsində də qarşıma çıxdı. Həm xanım göz rəngini dəyiştirilməsi əməliyyatını dələttirib. Amma əslıq sahə qalsın. Ya yəni, psixologiyası zəif olan insanlarda asilliq yaradır və çox təəssüflər olsun ki, arzu olunmayan bir asilliq yaradır. Gərreksiz hallara gedir. Məsələn, həmin pasiyentin 10-cu əməliyyatını mən dəfələrlən imtina elədiyim halda, amma axırda yenə də bir öncə kəmilət etmişəm, köhnə pasiyentimdir deyə elədim. Başından gəlsəydi bəlkə də eləməzdim. Popo böyütmə əməliyyatına gəldi daha sonra da. Yeterli qədər bir poposun konturları olan bir Da həmin də əməliyyatlar olmuşdur. Antiliposaksə, bədə profilling əməliyyatı olunmuşdu. Popovert məməriyyətə bir dəfə olunmuşdu məndən öncəsində. Təşəbbüdə də artıq yağı da qalmayıb implantla bir də böyütmə əməliyyatı elədi. E, xoş oldumu desəsən, həm bir estetik cərrah olaraq, həm də bir kişi gözü ilə deyirəm ki, heç də bir xoş nəticə değildi, amma arzu elədiyi bir nəticə idi. Çox da məmnun idi, mutlu idi. Yaxşı onda belə bir sual çıxırdı. Açıq sual verəcəm, yəni kişi gözüyünlə deyək də. Əgər bu kişilərin xoşuna gəlmirsə, bu çox aşırı dərəcədəsə, qadın bunu kim üçün eləyir? Nə üçün eləyir? Hər kişinin də gözü eynidə deyil. Demək ki, bunun ətrafında olan kişilərin istəyi də budur. Yəni bizim ətrafı şəxsən mənim ətrafımda mən adam tanımıram ki, elə bir şeyi bəyənsin. Elə bir aşırı vulqar dəyişikliyi bir qadında bəyənsin. Çünki ə, Ya yəni, var da yəni, sən də artıq budaysam bu il yaşıl keçsə. Yəni bunu bəyənəndə belə çıxır ki, kişilər var. Yoxsa o, qadınla bir rəqabət o, hansısa bir rəqabətin bir rəqabət sözü mövzusu da var ortalıqda. Böyük ehtimal ki, ətrafındakı, çevrəsindəki bir yaxın rəfiqələrindən də kimnəsə görüb, o çox mən bir də bəzi insanlar var. Ətrafdakı insanların xoş və ya qeyri-xoş baxışlarının üzərinə cəmlənməsi buna xoş gəlir. Məsələn, bir şəhərdə bir park bulvarda yürüdüyündə önündən keçdikdən sonra arxasından insanların dönüb arxasına baxmağı bu insana xoş gələ bilər. Fərqli elə bir insanlar yoxdurda var, yoxdurda. elə bir insanlar var. Məmnundur bu halından. Biraz da dediyiniz kimi artıq müəyyən insanlarda olunan estetik müdaxilələr də kosmetoloji olsun, istər cərrahi olsun, asıl qanlıq yaradır. Bu kosmetoloqlarda daha çox rast gəlinir tezran gəlir. Həm, həm, biraz yanağı tutaq ki, almacığının qabarıqlığı azdır, zəifdir, biraz dolğu edir, qabardır. Sonra gəlir doktor, bir az da istəyirəm, bir az da istəyirəm. O biraz-birazlar daha sonra elə bir hala gəlir ki, artıq yəni fəsatlaşmalar qrupuna gəlir. Kişilərdə də var. Yəni bir dolğularla biseps, tricepsin konturlarını yaradan deltoidin və uxtaki pektoral əzəllər, döş əzəllərinin konturlarını yaradan ki dolğu vasitəsinə dedilər. Ansə ki, ağırlaşmaları da çox hətta ətrafın itiriləcəy qorxusu riski daşıyacaq qədər bir ağırlaşmalara gətirib çıxardır və eyni zamanda ki, üzdə ciddi bir sinir problemləri yaradan, üz sinirinin iflici kimi hallarla rastlaşdığımız hallar olur. Ən təhlükəli plastik əməliyyat hansıdır? Menecerə bədən şəkilləndirmə və popo şəkilləndirmə əməliyyatı ən böyük risk qrupunu daşıyır. Zaten ölüm e, hallarının da yüksək olduğu əməliyyatlar e, bunlardır. Səbəb doğrudur, əgər ki düzgün planda o yağı yeridərsə isə e, bir cərrah olaraq e, risklərdən müəyyən dərəcədə, amma da ki bu hə, heç bir risk daşımır de, demək deyil ki, kiçik bir yağ damlasının yanlışlıqla demmeyək. Anatomiya bir kərə çox dəyişiktir. E, məsələn, heç bir e, orqanizmdə damar anatomiyasından gedir burada söhbət. Məndə olan damar digərinkində e, orqanizmin ən yerindəki ilə eyni olmaya bilər. Kimsində biraz daha səttə səyr edə bilər o damar ki, yağ doğulsusısı sırasında damar zədələnə bilər içərisinə bir yağ damlasının düşüb də qan dövranı ilə qoşulub, ağciyər e, qan dövranı ilə düşməsi bu ölümlə nəticələnən arzuolunmaz bir haldır. Nəyə görə xüsusilən popofeling, yəni popo böydürülməsi, lipofeling daha doğrusu lipofelingdən popo böydürülməsi orqanizmə çanlardan bir yağ daxil olmasından gedir burada söhbət. İncə bir kanüllərlə də eləsək, hətta Bu günkü gündə Doppler müayinəsinin altında damarların yerini təsbit edib onlardan da uzaqlaşmaq mümkündür. Amma bu da yəni sonda bir qoruyuzu, bir garantiyalı bir şey deyil və patientlərimizin ən çox verdiyi suallardan biri "garantiya demə, garantiya söhbəti sıfırdır". <laughs> bu əməliyyatlarda heç bir garantiya yoxdur. Yəni bunu heç bir açıbına garantiya verə bilməs. Heç bir kimə garantiya verə bilməs. Cimsa. Ən təcrübəli cərrahların içində belə, əlində belə ölüm halları olur. Arzuolmaz bir şeydir və bunu patientlə mən əməliyyatdan öncəsində bütün patientlərə vurğulayıram. Allah şükür, bu günkü günə kimi belə bir halla qarşılaşmamışıq. İnşallah bundan sonra da qarşılan마rıq, amma heç bir cərrah bundan sağ ortalanmayıb. Bəs özünüzün estetik və ya plastik əməliyyatınız var? <laughs> Yox, bəzədə ehtiyacım da yoxdur. <laughs> Bəs yaxşı, mən anamla SNS-də bayaqdan dan 1 saat oturmuşuq üzbəs mən ehtiyacım varmı üz bədən yoxsa ə, mən üz üz əməllətdə bizə belə deyim bir çələ özəl bir üz quruluşunuz var bənzə bir aparıcı olaraq yetər qədər bir çəkici bir simanız var Hı -hı amma məsələn üzüzdə oluna biləcək şeylər biraz söhbət edəndə müəyyən bir göz altında bir-iki papilloma var məsələn bunları Hı -hı. təmizlədə bilərdi, təmizləmək olar. Gözlər, qaşlar səviyyəsi bir burnunuz orta xəttdə simmetrikdir. <laughs> Bəncə yəni yeter qədər bir karizmatik bir üz xüsüsü var bir kişi üçün pasiyent gələ bilər ta ki burununa əməliyyat elətdirməyə. Mən bir kişi üçün bu tipdə bir buruna əməliyyata götürməyə mümkün olduğu qədər çalışıram ki, iknaya edim xəstəni. Şeyə görə? Yəni burun dəlikləri Əl dalınma yox, burnumun ucu aşağıda biraz yuxarı olsun. Amma illə keçədəkən pasiyentdədi, halda da eləmək məcburiyyətində də deyilik, yenə də amma no komplekstdən çıxardacaqsa. Komplekstdən çıxaracaqsa, hə, amma yenə də deyirəm, məsələn, sizin tipdə bir ə, üz zisikləri olan bir kişi əməliyyata gəlsə, mən mümkün olduğu qədər çalışıram ki, fikindən vas keçirdim. Yaxşı, estetik əməliyyatlarda gələcəkdə hənə kimi fəsaddlar ola bilər. Bu fəsaddları minimuma endirmək üçün nə edirsiniz? Estetik əməliyyatlar ə, Ərza də cərrahiyyədə fəsaddar görülən cərrahi sənətlər arasında ən yüksək qrup təşkil edənlərdə nəyə görə bir kərə bu üzdə gözlə görülə bilən işlər görürük biz. Yəni bir bal məsəl üçün e, neyrocərrahi həmlə keçirsən və yaxud da ki ümmi cərra, yaxud da ki uroloji bir əməliyyat. Amma bir də var üzdə, burunda, gözdə e, ki olunan əməliyyatlar. Bunlar göz ərində olan əməliyyatlardır və ən çox da bu günkü gündə rast gəlinən fəsaddar məs plastik cərrahiyyənin içərisində görülən fəsaddardır. Bəzən elə hallar ilə rastlaşıraq ki, kənardan baxlan liposaksiya əməliyyatları çox bəssiz gəlir. Kiçik bir dənə kanuldur. Bir az öncə dediyim kimi, bəlkə də bir 3-5 dəfə əməliyyata girsəz o cəsarəti özünüzdə tapa bilərsiniz ki, ha bu nə var bunu məndə eləyə bilərəm. Deyil, elə çox ciddi şəkildə qarnın bütün ön divarının dəri, dər altı yağ toxumalarının, əzələ qatlarının kimi çürüdüyü hallarla rastlaşırıq göz əməliyyatları olur. Əməliyyatdan sonra bir alt blefaroplastika bir təcrübesizlikdən qaynaqlanan bir nəticələr də bunlar. Yenə təcrübesiz bir cərrahənəndə əməliyyata baxırsan, göz dərsi yetərli qədər belə örtür, hətta üst gözü örtəcək qədər bir dəri artıqlığına gəlib çıxıb. Altın səviyyəsindən qoydun kəsdin, təkdin, bir həftə, 10, 10 gün, 15 gün və zaman keçdikcə, 2 ay, 3 ay və hər gün keçən gün xəstənin alt göz qapağının aşağıya doğru çəkilməsi, skleral şod elir, ekstrapeyon elir, daha doğrusu deformasiya adını. Bir az öncə dedim ki, məsələn, Floraxan da da bənzər bir problemlə yaşanıbdı, rastlaşıbdı. Qulaq əməliyyatlarından sonra hətta qulağın total çürüməsi, nekroza kimi getdiyi hallarda rastlaşıla bilər. Bu mənə də məcbur qorxutmaq kimi Hı -hı. Ə, olmasın. Bu səf emeliyatların nəticəsidir, düzdür? 95% hallarda dediyim fəsaddlaşmalar həkimin təcrübesizliyindən qaynaqlanan hallardır. Nadir təcrübəsizlik. Məsələn, bir qulaq əməliyyatı keçirtdin. Xəstə xəstədən soruşuram, həmin o qulağını etdirən pasiyentdən deyirəm, yaxşıbəs həkiminə. Deyir, doktor, əməliyyatdan 2 gün sonra qulağımda şiddətli ağrılar başladı. Çox kəskin bir ağrılar. Həkimə dedim, deyə ağrı kəsici iç, keçib gedəcək. Ağrının xarakterini pasiyentə soruşmaq lazımdır ki, necə bir ağrıdır? Məsələn, o zokuldamaq termini var bizdə. Hı. Atıcı bir ağrı ürək döyünüsünə paralel olaraq sanki bir zokul daici bir ağrı verir. Bu halda artıq həkim bir həyəcan siqnalını yandırmalıdır ki, demək keçərdə bir qanaşma var. Sarığın altında qapalı bir yerdir. Adətən qulaq əməliyyatlarından 4-5 gündən sonra açırıq sarığını. O 4 gün ərzindəki hematomanın yaratdığı fəsad Nəticədə qulağın qırdaq strukturunda iltəbın, iltəblanmanın başlanmasına, eləcə də dəridə nekroz dediyimiz sürmənin getməsinə və elə bir ağır bir fəsadatla fəsadatlaşa bilər. Yaxşı, bu qədər insan bədəni görmək və əməliyyatlarda iştirak etmək öz psixologiyamıza necə təsir edir? Bu qədər kəsmək, doğramaq, düzəltmək Belə deyim, olur ki, ildə 2 dəfə, 3 dəfə, 5 dəfə, nəsə bir tətilə gedirik. Mənim üçün ən sıxı dövəm o tətilin 3 gündən sonrakı dövəmid. Əmlətxanada uzaq qalmaq. <gülüyor> <gülüyor> İttə şəkil. Artıq nəyisə bir boşluq hiss elirəm özümdə. Kimisə doğramadı mən. Doğramaq biraz bizim sənətdə o deyil, düzdür. Həmdə cərraha biraz o doğramaq kimi baxır, amma bizim doğramamız bir fayda gətirir insana. Məsələn mən toyuq başının kəsilməsinə baxan bilirəm. Nəyə ki toyuq başı kəsim. O səhnəyə baxan bilirəm. Aha. Bir qoyun heyvan iri boynuzlu heyvan kəsiminə baxan bilirəm. O heyvandan qan çıxanda çabalamasına baxan bilirəm mən və ata solda su verirlər. Keçə sensiz cərrahsan nə tər baxamırsan, görüm qardaş, mənim gördüyüm cərrahiyyə ilə gördüyüm çıxartdığım qan bir həyat qurtarmaq üçün çıxarılan qandır. Amma o, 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 o biri fərqli-fərqli şeylərdir. Sonucunda elədiyimiz iş bir insanın sağlamlığına mı deyim, həyat yaşamının dəyişilməsinə deyim, gözəlliyindənmi deyim, bir müdaxilə ilə nəticələnirsə o qan halaldı deyə bilər ki. <laughs> Buradan son olaraq estetik əməliyyat etdirmək istəyən insanlara nə kimi tövsiyələr edərsiniz? Bir kərə o qərarı berə, verdiyində doğru bir qərar verdiyinə əmin olmaq lazımdır. Bir çox hallar bu, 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 söhbət zamanı müzakirə elədik. Gərəksiz qərarların verilməsi adına insanın daha sonra əm həyat yerşim tərzin dəyişməsinə, pisləşməsinə gətirib çıxardacaq. İlk başlarda dediyim kimi özün məmnun ola bilərsən, amma ətrafında 3 nəfər, 5 nəfər, bir-bir rəqəmlər artdıqca, çoxaldıqca ciddi bir psixoloji bir bulanıma girəcəksən. Doğru qərar verməsən 1, 2, əgər ata-ana himayəsindəsənsə Onların razılığı olmalıdır bu şey. Bəzən olur. Valideindən gəlir yanıma patient, 18-20-25 yaşında patientdir, hələ də valideynin himayəsindədir. Valideyn əməliyyatı istəmir, övlad əməliyyatı istəyir. Qəti şəkildə əməliyyat götürmürəm. Təbii ki, burada da valideyn razılığı müttəq olmalıdır. Və bəyə oxudaki ailə həyatı qurmuş bir xanımdır, qadındır telefonda bəzən zəng eləyək doktor yoldaşımla gələcəm amma tipa başqa bir əməliyyat olacam siz amma mənə bu əməliyyatı eləyin yəni görək ki bir ıı, yanma yox bir ginekoloji bir əməliyyat keçirəcək məcburi bir kəsi olacaq və o kəsi fonunda bunu eləmişəm biraz da də qarın dərsinin dartılmasını də eləməyə mən qəti şəkildə telefonda olsun və o vaxtki pasiyent özümü yanma gəldiyində Xəbərdarlığını verirəm, nədir, o, o da olacaq. Yoldaşınız da buna qərar verib qəbul etməlidir. Yox, başqa heçim axtarın. Doğru bir şey deyil. Nəhayətində bir əməliyyata girirsən, bərxo necə dediyimiz kimi heç bir əməliyyat sığortalanmayıb. Bu bir birinci növbədə həkimin özünə yaraşmaz. Mən bir həkim olaraq özümə yaraşdırmıram bunu. Hə -hə əchin də çəbəşsasən, yəni bir e, səni böyüdən valideynindirsə və bu maliyəsini çəkən valideyninsə təbii ki, valideyn razılığı olmalıdır burada. Riskinə görə deyirsiz onun razılığına görə, yoxsa riski də olsun, deyə bunun maliyyə tərəfi də olsun, e, e, hər hansı bir səbəblər. Yəni bu xəstə razılığı olmadan, məsəl üçün əgər e, yenə yəni, bir az öncə dediyim kimi ailə həyatı qurmuş qadınsa, çalışıramsa həyat yoldaşı ilə gəlsin müayinəyə və oxdakı yoxqurmamışsa valideyninlə gəlsin. E, olur. Mən illər öncəsində bir xanım əməliyyat elədim, südvezdlərinin kiçildilməsi və abdomenoplastika qarın dərsinin dartılması təxminən 1.6-7 saat çəkən əməliyyat, ikisi bir yerdə. Əməliyyatın 4-cü saatından etibarən resepsiyonda valideynləri dağıtdılar. Aşağıdan mühafizəsizcə doktor valideynləri aşağıdadır. Qadın yalma gəlib həyat yoldaşı ilə üç uşaq anasıdır. Yəni belə sözü ki mə bütün nəsil süvaranın yox imzalamalıyam. Bu hal neqativ bir haldır. Pasiyent yəni, mənə adiət olmayan bir haldır. Üçuş uşaq anası həyat yoldaşı ilə gəlbisə, məsələ orada bitdi, qurtardı. Çıxanda söz yox, valideynlər tərəfindən biraz üzərmə, dırnaqarsə deyim, belə hücum da şey edədilər. İndi yaşlı qadından atayla nanadı. Təxminən 70 yaşlarındadır. Ərə vermisən qızını <laughs> həyat yoldaşından gəlib. Orda məsələ bitdi, qurtardı, getdi. Həyat yoldaşı bilər, bilər canın sahibi bilir kimi hallar olur. Ona görə də yana, bu dediyim hallarda xəstəyə yaxınların razılığı da mütləq şərtdir. Çox sağ olun gəldiniz, təcrübələrinizi, işinizi bizimlə bölüşdünüz. Sizə, sizə bol-bol uğurlar arzu edirəm. Uğurlar sadəcə. Mən də təşəkkür edirəm Hüseyn bəy. Sizə də işlərinizdə uğurlar. Gözəl bir layihədir. Hər sahəni əhatə edən bir layihədir. E. Sadəcə həkimlik deyil, eləcə də Mən izləmişəm sizin səhifələrdə və yetər qədər bir hətta özəlliklə bir psixoloqla söhbətinizə başdan sona qədər dinlədim, bir də filosofla. Bəli. Söhbət maraqlı bir, özüm üçün də fayda olalan bir məlumatlar əldə etdim. İnşallah sizin üçün faydalı olsun. Çox sağ, sağ ol. Buyur. Bu videonun da sonuna gəldik. Üzləşməyə baxdıq. Gələcək bölümlərimizdə qonaq qismində kimləri görmək istəyirsinizsə şərh bölməsində qeyd edə bilərsiniz. Özünüzə və özünüzə yaxşı baxın.